Ben bu ilin inspeksiyalarını kaldırdım. Hamısının altında bir şey var. Faklar təsdiq olundu, izahat aparıldı. Söz verildi ki, çatışmazlıqlar kısa müddətdə aradan kaldırılacak. Hə də? Bəs necə olmalıydı ki? Axı bir dəfə, uzağın iki dəfə izahat apardı. Gördün ki, xeyri yoxdur. Vətəndaşların şikayətləri davam eləyir. Onda məsələni yönət səlahiyyətli orqanlara, qoy onlara gəlib... Cəmaatın ön yıxaq deyirsiniz. Olmaz axı. Aydın müəllim, biz mərdimazarıq bəyəm. Başa düşmədim. Mərdimazarlığın bura nə dəxili var? Bu idarə nə üçündür? Müxtəlif sahələrə ictimai nəzarəti tətbiq eləmək üçün. Nəzarət təkcə başa salmaq deyil axı. Qüsurları, çatışmazlıqları üzə çıxardıb, aradan qaldırılmağını təmin eləmək lazımdır. Prokurorluq var, məhkəmə var. Özünüz baxın, misal üçün, stimul məhdud məsuliyyətli cəmiyyəti. Bir ilə 4 inspeksiya. Yox, yox. Onu prokurorluğa vermək olar. Sabir müəllimin qohumunun şirkətidir. Yaxşı, bəs bu? Bərəkət kombinat. Bilirsiniz, oranın müdürü yaxşı oğlandı. Nə toy, nə nişan olursa olsun, əlimizdən tutur. Allah kömək olmuş. Sahil müəssisəsi. 5 inspeksiya. Onun qardaşının yaxşı istirahət mərkəzi var. Arada ora gedib gəlirik. Sağlıq olsun, sizi də apararıq. Hə, xan kişi müəllim? İnşallah, inşallah. Başkənd şəbəkəsi. 3 inspeksiya. Onların da stadionu var. Arada gedib futbol oynayırıq. Bir də bacısı universitetdə prorektor. Savalan şirkəti. 6 inspeksiya. Onun da qardaşının bankı var. Biz inspektorlar həmişə ora gedirik, bizə ən aşağı faizlə kredit verir. Muğan İstehsalat Birliyi. 4 inspeksiya. Onların yaxşı, böyük klinikalar var. Hansımız xəstələnirsə, gedirəyəm. Sabir müəllimin ürəyi ilə onların hesabına döyünür də. Mən böyrəyimi demirsən. Axırıncı dəfə orada təmizlədilər də. Nə qədər daş çıxartdılar. Yaxşı, bəs bu? Gilavar kosmetika fabriki. Nədir? Bunlar da sizi tuşla, pomada ilə təmin eləyir. Hə? Bu nə deməkdir? Nə kosmetika? Siz bizi nə hesab edirsiniz? Adi müəllim, bilirsiniz o kimindir? Kimi? Bilmirsiniz kimindir. A! Boynumun damarı tutdu. Nə oldu xan kişi müəllim? Boynumun damarı tutdu. Xan kişi müəllim, yaxşısınız? Yatar olacaq, mi? Siz nə danışırsınız? Belə işləmək olar. Onda belə çıxır ki, bu idarə ancaq sizin şəxsi mənafiyyəvizə xidmət edir. Ona söz demək olmaz, bunun xətrinə dəyər. Biz xalqa xidmət eləmək üçün buradayıq. Kimisə çatışmazlıqlarına göz yumbaq üçün yox. Ay, aydın müəllim. Niyə səbləşirsiniz axı? Həmişə belə olub da. Hangi müəllim? Bundan sonra belə olmayacaq. Kim işləmək istəmirsə, ərizəsini yazıb çıxıb getsin.